Aktyor və quruluşçu rejissor İsa Alimovun 70 yaşı tamam olub. Bu münasibətlə yubilyarın çalışdığı Mingəçevir Dram Teatrının kollektivi və şəhər ictimaiyyətinin nümayəndələrinin iştirakı ilə yubiley mərasimi keçirilib. Mingəçevir Dram Teatrında aktyor, quruluşçu rejissor İsa Alimovun 70 yaşının tamam olması münasibətilə yubiley tədbiri düzənlənib. Mingəçevirlilərin və şəhərin qonaqlarının bir araya gəldiyi mərasimi giriş sözü ilə Mingəçevir Dram Teatrının direktoru Həsən Həsənov açıb. Teatrın direktoru İsa Alimov haqqında öz təəssüratlarını bölüşüb. Söz alan Mingəçevir Şəhər İcra Hakimiyyətinin nümayəndəsi yubilyarı təbrik edib. O, icra başçısı Niyazi Bayramovun sərəncamına əsasən İsa Alimovun fədakar əməyi, səmərəli fəaliyyəti və 70 illik yubileyi münasibətilə Fəxri Fərmanla təltif edildiyini bildirib. Fəxri Fərman yubilyara təqdim olunub. Qeyd edək ki, İsa Alimov 1942-ci ildə Şəki rayonunun Orta Zeyzid kəndində anadan olub və 2000-ci ildən Mingəçevir Dram Teatrında çalışır. Aktyorun Dram Teatrında səhnələşdirilən Aydın tamaşasında Aydın, Vaqif tamaşasında Qacar, Xeyir və Şərdə Şər, Əliqulu evlənirdə Kemal və başqa tamaşalarda müxtəlif rolları canlandırdığı vurğulanıb. Bunun ardınca musiqiçilərin ifası dinlənilib. Daha sonra çıxış üçün söz El Televiziyasının baş direktoru İqbal Məmmədəliyevə verilib. İqbal Məmmədəliyev Mingəçevir Dram Teatrı ilə rəhbərlik etdiyi El Televiziyası arasında sıx əlaqələrin qurulduğundan danışıb və yubilyara təbriklərini çatdırıb. Sonra El Televiziyasının İsa Alimov haqqında çəkdiyi sənədli filmə baxılıb. Elə adamlar var ki, əmək kitabçıları cəmi bir dəfə yazılır və təqavüdə qədər o əmək kitabçası bir direktorun imzasından qalır. Və Səməlim belə bir adamdır, onun haqqında çox danışmaq olar. Mən ona can sağlığı arzuluyuram, uzun ömür arzuluyuram. Baxmayaraq, biz onun təqavüdə yolu salırıq, yəni bu da bizim dövlətin sərəncamı ilə, yəni bildiyiniz kimi 70 yaşdan yaş həddi olduğunu nəzərə alaq, İsa müəllim biz təqaüdə yol açarıq. Amma bununla belə biz İsa müəllimdən əlimizi üzmürük. Təbii ki, o bizim teatra tez-tez gələcək. Biz onu müəyyən rollara, hansısa tamaşalara quruluş verməyi və eyni zamanda teatr studiyada öz işini davam etdirməyi biz onu yəni çağıracağıq. Nəhayət növbə səbəbkara çatıb. İsa Alimov da ona göstərilən diqqət və qayğıya görə hər kəsə minnətdarlığını ifadə edib və 70 illik ömründən razı qaldığını dilə gətirib. 70 il belədir də, yaxşı günlərim də olub, qəmli günlərim də olub. İnsan həmişə yaxşı ömrünü başa vura bilmir ki, əzablı günlər də olur, yaxşı günlər də olur. Yenə öz təlimə deyirəm, sağ olsun, şükür Allaha. Qeyd edək ki, tədbir musiqi sədaları altında davam edib. Rəhman Əsədov, Nigar Mustafayeva, Eşqin Əhmədov, LTV Mingəçevir.